Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin meşhur mühendisi Hülya Afşar konsert için gittiği Kipir'de simerlik giyiminde görüntülenib. Olay yazır ki, mövsümün açılışını edən sənətçi musiqisevərlərin karşısına çıxmazdan əvvəl qaldığı villanın hovuzunda günəşlənib. Kipirdə həm iş, həm də tətildə olan 58 yaşlı ifaçı bütün günü şezlongda telefonu ilə görüntülü zənglər edib. Həmən videonu təqdim edirik.